Ermənistanda Paşinyan hökuməti əleyhinə nümayişlər davam edir. Səhər saatlarında İrəvanın Fransa meydanında növbəti aksiya keçirilib. Aksiyada parlamentdə təmsil olunan müxalif Ermənistan blokunun üzvləri də iştirak ediblər. Parlamentarilərin Abovyan küçəsi ilə yürüyüşü zamanı polislə toqquşma olub. Təhlükəsizlik qüvvələri aksiya iştirakçılarına qarşı güc tətbiq edib. Nəticədə onlarla etirazçı saxlanılıb. Onların arasında yeniyetmə də var.